Salam uşaqlar. İndi də baxaq düzəltmə isimlərə. Düzəltmə isimlər derivative nounsdur. Biz keçən dərsdə keçdik, e, deməli ismin morfoloji quruluşunu keçdik. E, qeyd elədik ki, yəni onlar 3 yerə bölünür. Keçən dərs keçdiyimiz sadə isimlər idi, simple nouns-dur idi və indi baxaq derivative nouns. Derivative nouns bizdə düzəltmə isimlərdir. Düzəltmə isimlər yəni necə olur? bizdə kökdən və şəkilçidən ibarət olur. Yəni burada şəkilçi deyəndə söz düzəldici şəkilçidən söhbət gedəcəy. Yəni bunlar bunlardan ibarət olur. İndi bir-bir baxaq. Bizim hansı şəkilçilərimiz var? Deməli, bax burdakı son şəkilçilərdir. Yəni sözün sonuna əlavə olunur. Yəni gördüyünüz kimi burada görürsüz sədnəs. Burada biz niyə nəmişə burada Götürürük bax bu şəkilçini. Burdan bu hissəni ayırırıq. Görürsüz? Nəs. Sət sözünə, gəmgin sözünə əlavə olunub və bundan təzə bir söz əmələ gəlib. Deməli, sifətdən, sət, sətdən ism yaranıb. Yəni burada şəkilçi axtaranda biz nə edirik? Hansısa bir nitq hissəsinə deməli ismə xas olan son şəkilçiləri əlavə etməklə bizdə yeni bir sözlər əmələ gəlir, isimlər əmələ gəlir. Bir də qeyd edim ki, ə, deməli ön şəkilçiyinə son şəkilçilərin fərqi nədədir? Suffix and prefix, bunların fərqi nədədir? Deməli biz əgər ə, deməli prefixi sözün əvəlinə yəni əlavə edirik. Burada bizdə Ə hə, əvvəlcə qeyd edeyim ki, yəni prefiksler həmişə sözün əvəlinə əlavə olunur. Sufiks də isə sözün sonuna. Sufikslar elə bilin ki, bir nitq hissəsindən başqa bir nitq hissəsinə keçib bir söz yarada bilir. Yəni əgər bir məsəl üçün bir feil götürsək, deyək ki, məsəl üçün employ feili götürsək, ondan biz ona əlavə olaraq ment artırsa baxaq Burda varmı qeyd eləmişəm, yoxsa onu qeyd eləməmişəm. Olsun, baxın, bax bu development. Develop inkişaf etmək deməkdir. Düzdür? Biz ona əlavə edirik - menti. Yəni fel, develop fel deməkdir və ment əlavə elədik, bizdə hansı nitq sıəsi oldu? İsim oldu. Deməli, feldən isim yarandı. Bunu yalnız son şəkilçilərnə etməyə ola. Yəni burada baxın qeyd elədiyim əksəriyyəti son şəkilçilərdir. Son şəkilçi yəni nə oldu? Sufix sözün sonundakı olan şəkilçilər. Amma prefixlə, yəni ön şəkilçilər. Bunlar yalnız ismə artıranda biz əmələ gətiririk. Yəni artıq bir ismimiz var, onun qarşısına bir şəkilçi artırdıq, ön şəkilçi. Digər bir isim yarandı. Yəni əgər sizə bunların fərqi lazımdırsa, son şəkilçi bizdə başqa nitq hissəsindən isim yarada bilir, amma prefiks, ön şəkilçi yalnız isimdən isim yarada bilir. Yəni uşaqlar, burada gördüyünüz kimi leader birdəki ship yaradırıq. Hə, bir də nəyə diqqət eləyirik? Baxın, bizdə bu ship eyni zamanda gəmi sözü kimi istifadə olunula bilər. Əsas odur ki, siz çaşdırmayasınız bunları. Çaşdırmamaq üçün nə deyə bilərsiz? Baxırsınız ki, baxın bu bizim burdakı sözlərimizdə görürsüz leadership. Siz bu ship sözünü burdan ayrı söz, gəmidir, düzdür? Adətən gəminin qarşısında başqa bir sözlər olanda bu artıq mürəkkəb isim olur. Məsələn desək ki, spaceship, kosmik gəmi. Düzdür? Ayırı ayrılığında mürəkkəb isimdən ortadan ayırdıq ayrı-ayrı bir söz oldu. Amma bu leadership-i ayrı-ayrı ayırsaq başçılıq gəmsi, belə bir şey yoxdur ki, düzgün yəni, gəlməli çıxır. Və yaxud ki, aşağıdakı söz olsun. Friendship dostluq deməkdir. Friend dost, ship gəmi ola bilməz burada. Biz deyə bilmərik dostluq gəmisi. Yəni belə bir ə, anlayış düzgün alınmayacaq. Ona görə həmişə əgər siz çaşmısınızsa, bilmirsinizsə, burada Görəsən hansıdır? Şəkilçidir, yoxsa ki, yəni bu düzəltmə isimdir və oxdumaq mərakab ismdir. Bunları necə ayıraq? Ayırırsınız iki hissəsini və baxırsınız ki, məna baxımından ortaya düzgün bir məna çıxdı mı mə ayırsaq? Çıxmadısa, deməli bu şəkilçidir. Əgər normal, məsəl üçün, warship, müharibə gəmisi. Ayırdıq war müharibə, müharibə, ship gəmi. Normal bir məna çıxdı mı mə ortaya? Çıxdı. Deməli bu oldu mürəkkəbisi. Amma burada qeyd elədiklərim bu e, testlərdə o qədər də çox çıxmır. Müəyyən sözlər var. İndi mən sözə e, ümumiyyətcə topun çində hansı sözlər ki, istifadə olunub, baxın bu isimlərin morfoloji quruluşunda sözlərin tərcümələrini atacağam. Yəni bu dərsdən əlavə olaraq. Yenə də baxırıq childhood uşaqlıq deməkdir. Child uşaqlıq, hood sərbəst bir məna daşımır. Və sasa ilə baxın dom freedom azadlıq deməkdir. Free azad, dom ə, yəni ayrı-ayrılıqda bir məna daşamır. Yəni bunları yenə də uşaqlar baxın bir-bir baxarsınız diqqətlə. Mütləq şəkildə bu şəkilçiləri əzbərləmək lazımdır. Məsələn görürsüz ə. Ə burada bizdə nə olur? Baxın tik sözü. Tit sözü öyrətmək. Əlavələtdik oldu teacher. Teacher bizdə nədir? Müəllimə. Gördünüz, digər bir nit hissəsindən isim yarandı. Yəni feldən isim yarandı. Eynicür burada. Sing oxumaq, singer muğənnə. Baxaq aşağıya. Burada yenə də baxırsız. Act actor, yəni act fürs feili or elədik, yəni buna or actor oldu bizdə digər bir isim. Eyni cür burada. Yəni bu şəkilçiləri mütləq öyrənin. Baxın, burada qeyd elədim, bax bu. Qeyd eləmişəm ki, e, deməli bular sifətdən yaranıb, için, e, bir az fərqləndiyi üçün bir-bir burada, yəni yazmışam wide. Görürsüz? E, burada e hərfi düşür. dip Görsünüz necə keçid yaranıb. Strong, long, yəni buların mütləq şəkildə, mütləq şəkildə bunları, yəni əzbərləyin, çünki bu çox ıı, testlərdə düşən bir şeydir. Sonra baxın, burada ANG. ANG də özü belə ıı, problem yaradır bəzən uşaqlarda. Deməli, niyə görə problem yaradır? Siz burada nəyi qarışdıra bilərsiz? Biz bilirik ki, ANG həm ismə, ıı, yəni ismin şəkilçisi ola bilər. Ə, yəni ə, ismin bizdə ə, belə deyək də düzəltmə isimlər ola bilər, həm sifət ola bilər anglər. Yəni sifətin tərkibində olub bilər, həm digər başqa nitq hissələrindən oldu. Davamiz zamanında ola bilər, fel isfət də ola bilər. Yəni bunları qarışdırmamaq üçün siz mütləq şəkildə mənaya baxmalısınız ki, bunların mənası nədir. Məsələn, görürsüz building, meeting, bunlar nədir? Bina, görüş, bunlar isimdir. Əgər sizdə məsələn sifət olsa, interesting. Interesting görürsüz, nə olsun orada ang var. Bu bizdə sifətdir. Yəni bizə lazım olmur. Əgər biz ismin testini ediriksə, bizə svt həmen zaman lazım olmayacaq. Və yaxud da məsələn playing is playing. Is playing burada davamlı present continuousdur. Yəni burada artıq ə, sözün mənalarını bilmək lazımdır ki, testi işləyə biləsiniz. Mütləq şəkildə ə, bu tip testlərdə düzəltmədə Digər nitq hissələrini salırlar ki, siz orada e, yəni düzgün bilən şagird bunu ayıra bilsin. Sonra y hərfi, y hərfində də biraz yəni qalaq diqqət eləyib burada. E, bunlar yəni ayırmaq görürsüz difficulty, discovery bunlar isimdir. Amma sizdə məsəl üçün baxın burada yer var. Saniyə ola bilər. Yəni y hərfi sifətə də aid ola bilər. Yəni sifətin şəkilçisi də ola bilər. Yəni bunları qarışdırmayın. Qarışdırmamaq üçün də əlbəttə ki, bunları öyrənmək lazımdır. Ment, ment yenə yəni burada develop və yaxın buna baxdıq. Baxın uşaqlar, bu is burada ə, adətən ə, hansısa bir peşənin qadına, xanıma xas, ol xas olduğunu bildirir. Yəni bunu ə, biz keçəcəyik. Yəni məsəlçü kişi cinsində, qadın cinsində, yəni bunları ə, daha çox qadın cinsində olan sözlərə əlavə olunur. Yəni bunları əzbərləyin. Burda istədim. Yəni bunların hər birinə baxırsınız, əzbərləyirsiz. Burda yəqin ki, yuxarıdadır. Əgər şəkildə şey bilmək istərdim. Aha. Burda bayaq baxdıq, bir də buna baxaq uşaqlar. Baxın, bu ıı, ər şəkilçisi bizdə. Yəni eyni zamanda biz bunu çaşdırmamalıyıq. Düzdür, ismin şəkilçisi ola bilər, ism dən əlavə başqa lingual nitq sərələrində də ola bilər. Məsəl üçün, hələ ismin özündə belə biz burada teacher dedik, düzdür? Teach sözü bizdə ıı, deməli biz dedik ki, feildən ism yarandı. Yəni bu düzəltmə ism oldu. Amma ki Biz məsəl üçün götürsək, yazsaq ki, butter bu ənı zamanda isim olacaq, amma sadə isim olacaq. Yəni sözün köküdür. Yəni buna da fikir verin. Adətən belə salanda sualların içində müxtəşəcə şəkildə sadə isimləri də salırlar ki, şagirdlər bunu, yəni qaydanı bilən şagird düzgün tapa bilər. Yəni mənəsəyət görürəm siz mütləq şəkildə bunları öyrənəsiniz. Bir də ki bizdə yəni hansı nitqisəsi də ola bilər. Məsəl üçün sifətin ə, müqayisə dərəcəsində ə, yaratmaq olar bunu. Məsəl üçün small, kiçik deməkdir, balaca. Smaller yenə də gördüz həmin şəkilçidir, amma artıq isim deyil, başqa nitqisəsidir. Yəni bu sifətdir. Bu sözlərdə yəni qarışdırmayın. Yəni digər başqaları ilə yazmaq olar bura. Məsəl üçün senior Yəni burada sonda r-dir. Sinər daha arıq vəsailə, yəni sözlər çoxdur. Məsələn, high hündür, higher daha hündür, təkəcalı sifətlərinin sonuna müqayisə dərəcəsini yaratmaq üçün əlavə olunan şəkilçidir. Məsələn, cold soyuq, daha soyuq deyəndə colder, fast ə, sürətli, faster. Yəni fikir verirsizsə, bu həmen şəkilçidən istifadə olunub, amma digər nitqsinə aidddir. Ə sadə üzr <laughs> istəyirəm. Sadə isimlərdə ə, bizdə yəni ə, var idi sözlər ki, hansılar ki, keçən dəfə biz öyrənməli idik, moment, ment, yəni element. Bu sözləri mütləq öyrənin ki, ment şəkiçini ayrılıqsız, yəni düzəltmə isimlərinə sadə isimlərin fərqini öyrənmiş olasınız. Aha, bir də ki, sonda biz baxırıq. Sonda baxdığımız hissə prefixlər olmalıdır. Yəni ə, aha, burada prefikslərdir, önşəkicilərdir. Yəni burada nəyə baxırıq? Hə, bu sözün mən istərdim sizə çox, yəni burada diqqətlə sizə göstərəm ki, bu dege ha, hə, bunun rəngini dəyişəm. Deməli, uşaqlar, baxın. Bu disagreement. Disagreement sözünün içində biz dedik ki, önşəkilçilər var, dis. E, yəni və son şəkilçilər var. Amma elə sözlərimiz var ki, onun tərkibində həm önşəkilçi ola bilər, həm son şəkilçi ola bilər, həm suffix and prefix ifadə olunan sözlərdir. Yəni burada görürsüzsə, dis önşəkilçidir, prefixdir. Agree görürsüz? Agree razı olmaq deməkdir. Yəni sözün köküdür və yenə də burada son şəkilçi ment var. Yəni bəzən belə testlər də olur ki, elə bir sözü tapın ki, tərkibində həm prefix, həm suffix olan söz. Diqqət eləyirsiz. Təbii ki, bizdə ilk növbədə baxdığımız odur ki, ə, axtarırıq ki, hansı nitq hissəsindən əlavə olunub, yəni hansı nitq hissəsinədirsə əlavə olunub. İsimə, düzdür? Agreement isimdir. Razılıq deməkdir. Disagreement narazılıq deməkdir. Deməli biz burada ilk növbədə tapdıq ki, prefixdir, isimdən yaranıb və sonra lazım olsa, əgər onun özünü belə, yəni xırdalaya bilərik. Bular bu qədər uşaqlar, yəni burdakı independencedir, dependent sözünə əlavə olunub ön şəkilçi çoğ olaraq. employment, unemployment, yəni bu sözlərin, bu şəkilçilərin PDF-ini də göndərəcəm. Mütləq şəkildə, yəni öyrənin, çünki testlərdə sizə bu çox vacib olacaq.